Şəmkir rayonunda əhalinin məşğulluğunun artırılması məqsədi ilə Dost Mərkəzi nəzdində açılmış müvəqqəti iş yerlərinə işçi qəbulu, əmək haqlarının ödənişi qaydalarının icrası və ümumilikdə bu işlərin təşkilinə nəzarətin gücləndirilməsi məqsədi ilə rayon icra hakimiyyəti başçısı yanında komissiya yaradılıb. Komissiyanın qarşısına müvəqqəti iş yerlərinin dislokasiyasını müəyyən etmək, müvəqqəti iş yerləri açılmış qurumlarda işlərin təşkilinin təftişi, işçilərin işə qəbulunda şəffaflığın təmin edilməsi, onların adlarına açılmış əmək haqlarının ödəniş qatlarından kənar adamların istifadə hallarına yol verilməməsi üçün işə götürənlərlə fərdi izahat işinin təşkili, işə götürən və işə götürülənlər arasında hər hansı bir mənfi halların yaranmaması üçün zəruri tədbirlərin görülməsi məqsəd kimi qoyulmuşdur. Görülən tədbirlərin ilk mərhələsi olaraq 2019-cu ilin əvvəlində və 2020-ci ilin may-sentyabr aylarında sosial işlərə cəlb edilmiş işçilərin hər biri ilə tək-tək aparılan təftiş zamanı müəyyən edilib ki, işçilər işə qəbul zamanı və işlədiyi dövrdə heç bir mənfi halla qarşılaşmayıblar. Əmək haqqı kartlarından çıxarılan vəsaiti isə özləri alırlar. Bütün bunları sosial işlərə cəlb edilmiş hər bir işçi yazdığı izahatlarda imzaları ilə təsdiqləyiblər. Bugün isə komissiya tərəfindən İctimai Nəzarət Şurasının üzvləri, rayon icra hakimiyyəti əməkdaşları, Dövlət Sosial Müdafiə Fondunun rayon şöbəsi və rayon məşğulluq mərkəzinin işçilərinin də iştirakı ilə ölkə başçısı tərəfindən ictimai işlərin təşkilinə nəzarətin artırılması, bu sahədə şəffaflığın təmin olunması, habelə əmək haqqı kartlarının bu işlərə cəlb olunmuş şəxslərdə olması ilə bağlı həmin şəxslərdən müvafiq iltizamnamələrin alınması işi həyata keçirilib. Bugün Şəmkirdə məşğulluğun artırılması ilə bağlı yeni müqavilələr bağlayır, insanlarla müqavilələr bağlanır. Və bu yaxşı haldır ki, insanların iş yerinin artırılması, müvəqqətli olsa iş yerinin artırılması bir məqsəd daşıyır. Bir neçə ailənin dolanışı səviyyəsi müvəqqətli nə olsa, yəni bir köməklikdir. Bugün İctimai Şura burada, ona görə buradadır ki, icra hakimiyyəti yanında, Şəmkir rayon icra hakimiyyəti yanında İctimai Şura ona görə buradadır ki, biz nəzarət mexanizmini həyata keçiririk. Bunlar necə həyata keçirir? İnsanlar həqiqətən doğru, düzgün mü özləri öz kartlarını alırlar? Bu misiya necə həyata keçirir? Biz bu monitorinqləri həyata keçiririk. Və ümid edirik ki, biz bundan sonra da bu monitorinqləri həyata keçirəcəyik. İnsanlar məşğulluğunun təmin olunmasında heç bir problemlə üzləşməyəcək və aldadılmayacaq. Karantin qaydalarına riayət olunaraq təşkil olunan tədbirdə Şəmkir rayon icra hakimiyyətinin başçısı Alim Paşa Məmmədov da iştirak edib. Ödənişli işlərə cəlb olunanların kartlarından kənar adamların istifadəsi hallarına yol verilməməsi üçün onlarla fərdi söhbət edib. Sosial işlərə cəlb olunanlardan iltizamnamənin alınmasında rayon İctimai Nəzarət Şurasının üzvləri fəal iştirak edib, işin gedişatı ilə yaxından maraqlanıblar. Göstərilən diqqət və qayğıya görə İctimai işlərə cəlb olunmuş Şəmkir sakinləri Cənab Prezident İlham Əliyevə minnətdarlıq ediblər. 17-ci ildən Heydər Əliyev mərkəzində bağban işləyirəm. İş şəraitimiz yaxşıdır. Kart özümüzdədir, kart özümüz salıb özümüz çıxardır, heç bir narahatçılığımız yoxdur. Mən ölkə başçısı, möhtərəm cənab prezident İlham Əliyev cənablarına təşəkkür edirəm. Bizə çox yaxşı şərait yaradıb. İşləyirik, kartımız özümüzdədir, vaxtlı-vaxtlı maaşımızı alırıq. 250 manatdır. 7-ci küçədə işləyirəm, narahatçılığım yoxdur, maaşımı vaxtı-vaxtı alıram, kartım özümdə, heç kimdən də şikayətimiz yoxdur. Allah millətimizin köməyində dursun, prezidentimizə həmişə başda olmaqla canı sağ olsun. Mən Kraz yolunda işləyirəm, 250 manat maaşımız var. Kartım özümdə, rahat işləyirək dəyən yox, dolaşan yox. Allah köməyiniz olsun, sizin də biz oraya işə qoyanların da, prezidentimizin də. Hamıya təşəkkür edirəm, Allah köməyiniz olsun. Rahat işləyirik özünüz üçün, tabi. Heç kəs dəyif dolaşmır.